Suraxanı rayonu 285 sayılı məktəbdə şagirdlə direktor arasında yaranan qalmaqaldan danışacaq. Paytaxt sakini 285 sayılı məktəbin şagirdi 15 yaşlı Zəhra Ələkbərova iddia edir ki, təhsil aldığı məktəb rəhbərliyi tərəfindən ona qarşı haqsızlıq edilib. O, bu il sinifdə saxlanılıb. Zəhranın hansı səbəbdən sinifdə saxlanılmasını və məktəbin direktoru Nuranə Yahyayevanın hansı səbəbdən bu adımı atmasını əməkdaşımız Rəşad Vəkiloğlu araşdırıb, izləyək. Təhsil istəmirəm, məktəbdə oxumaq istəyirəm, uşaqları istəyirəm, xahiş edirəm. O, qarşıdakı dərs ilində 9 sinifə getməliydi. Lakin oxuduğu 285 sayılı məktəbin direktoru onu sinifdə saxlayıb. Məktəb rəhbərliyinin ona qarşı etdiyi bu hərəkəti şagirdlər arasında ayrı seçkilik kimi qəbul edən Zəhra Ələkbərova aylardır ki, psixoloji sarsıntı keçirir. Deyir ki, gəlməsən məktəbə, anamı polisə verəcəm. Zəhranın valideyni iddia edir ki, övladı ötən ilki dərs ilində səhhətində yaranan problemə görə dəfələrlə dərsdə iştirak etməyib. Lakin buna görə ərazi üzrə poliklinik klinikadan alınan tibbi arayışı məktəb rəhbərliyinə təqdim edib. Niyə görə səni sinifdə saxladı, səbəb nədir? Koma vəziyyətində olmuşam, arayış gətirib anam, onu da götürmüş. Direktorsa məktəbə verilən arayışı əsası hesab edərək, şagirdin yarım illik qiymət cədvəlində qayıbların çox olduğunu əsas gətirərək, onu sinifdən sinifə keçirməyib. Mən yarım illik qiymətindən sonra bütün qiyməti almaq üçün mən uşağımı ev təhsilinə yönləndirmək, özüm də razıyam. Yəni, dilimdən də izahat vermişəm ki, bəli, də səhhətində problem olduğuna görə uşaq bəzi vaxtları, yəni gəlmədiyi vaxtlarında arayış da təqdim eləmişəm, arayış da vermişəm. Sadəcə olaraq bütün qiymətdən məni vermir ki, mən uşağı ev təhsilinə yönləndirə bilim. Valideyn onu da iddia edir ki, övladı ilə eyni sinifdə oxuyan 3 şagirdə də bir dərs ilində eyni sayda qayıb yazılıb. Onun övladı xəstə olduğu üçün, digər şagirdlər isə dərsdən yayındığı üçün sinifdə saxlanılma qərarı verilib. Lakin sonradan həmin şagirdlər ya imtihanına buraxılıb. 2 dənə qiymət jurnala yazılıbdır, 7 BSG uşaq BSG yazıbdır. Hanı o BSG-lər ki, BSG-lər də ləğv eləyibdir. 2 qiymətin arasına yazıb ki, müəllimələrdən xahiş eləyib, müəllimənin biri mənlə danışıbdır. Səs yazısı da var, müəllimə deyir ki, belə bir şey olmaz. Tətil müddəti olduğu üçün direktor məktəbdə tapa bilmədi, ancaq mövqə öyrənə bildi. Direktorun adı nədir? Yoxdur məzuniyyətdən. Bəs Sevdə xanım kimdir? Neymişsiniz, lazımdır. Siz zəng vurdunuz, ona bildirdiniz axı vətən? Xəbər elədi. Yəni, maraqlı deyilsiniz də, uşağın təhsildən yayınmasına siz məktəb olaraq. Mənə aidiyyəti yox. Məsələ ilə bağlı 285 sayılı məktəbdən o da bildirildi ki, Zəhra Ələkbərova 2023-2024-cü tədris ilinin ikinci yarım ilinin başlanğıcından sonuna dəyi cəmi 5 gün dərsdə iştirak edib. Bu səbəbdən Məktəbin Pedagoji Şurasının qərarına əsasən Zəhra Ələkbərova müvafiq qaydalara uyğun olaraq təkrar sinifdə saxlanılıb. Rəşad Vəkiloğlu, Nadir Cəlilov, Space Xəbər.